cephe yaşlarında büyük sahneleri fetheden avazı ve ifa terziyle çoklarından seçilen Elnur Məmmədov konsert programı ile qonağımızdır. Hatire kaldı senden. Sənətçinin repertuarında sevdiyimiz hit nəğmələr bugün canlı ifa olunacaq. Gözlərin gözümdən, əllərin əlimdən üzül sənə. Dəyərli sənətkar Aygün bəylərin əziz xatirəsinə həsr olunmuş yeni nəğməni etdi tamamda. Nanə Ağamalıyevanın təqdimatında. Axşamınız xeyir olsun, hörmətli tamaşaçıları. Təbii ki, anonsları izlədiniz və yalnız və yalnız ən gözəl duyğularla, ən pozitiv, sevgi dolu bir təqdimat olacaq. Çünki ya, televiziyada çalışdığım gündən etibarən, radioda çalışdığım gündən etibarən hələ, belə deyək də, efirdə olmamışdan öncə, tələbəlik illərimdən sevə-sevə dinlədiyim və bu günədək hit nəğmələri ilə hər zaman sevənlərin könlünü fəth edən bir gözəl sənətçini, sənətkarı dəvət edəcəm. O, öz üslubunda oxuyan bir sənətkardır. O, hamıdan seçilir. Onun avazı ilə nəğmələr qəlbimizə möhürlənib. Bəli, imzalı nəğmələri ifa edib çünki. İfasında bütün mahnıları şəxsən mən əzbər bilirəm. Və əminəm ki, bugün milyonlarla tamaşaçılar ekran qarşısına toplaşacaq. Çünki bugün Elnur Məmmədov qonağımızdır. Canan, hoş geldiniz. Mənim cəsəmənim əzim. Yani ben seni gördüm yadımdan çıkıp gülümü getirmemiştim. Eybi yok. Birazdan. Sen necəsən?
Teşekkür ederim Emre'cim. Rasim bizim aziz değerli dostumuz. Hoş geldiniz. Müzik aleminde sesi hediyeli seçilen, sevilen Rasim. Birazdan tabii ki müşahidinizle o güzel nağmeler dinleyecek. Elnur, sen bu yana keç gel buraya. Hacım buyur Emre'cim. Ben ne demeyim? Ve tamaşaçılar. Nane sen necesin? Ben bir şey söyleyeceğim. Nane bu sirri açıkla da ama ya. Bu güzelliğin sirri nedir? Bir şey söyleyeyim. Bakın kızım de... günü günden güzelleşirsen maşallah. Çok teşekkür ederim. Onun çok sirrini ben diyeyim. Var olasın. Üreğinin güzelliğiydi. Çok sağ ol. Üreğinin güzelliğiydi ki o içten vurur harici. Çok teşekkür ederim. Allah seni hemşe görsün. Çok sağ ol. Ve bugün Ermet Amaşaç'ta benim için bir beledek. Ehvalımda tamam bambaşka bir değişiklik var. Elnur'un mahnılarını okuyor. Bu yüzden bizim kolektifde çalışan bizim emektaşlar var ki hansı ki uzun illerdir. Böyle çiğin çiğine çalışırız. Senin tabii ki en ilk uğurlarına şahitlik etmişik zamanında. Ve onlardan biri de bizim güzel redaktör Könül Oktay kızıdır. Şahin Cevat. Söyledi söhbet edildi. Bu megamda Elnur geldi. Ve Elnur'un beli olar mı nəğməsini, bunu dəfələrlə söyləmişəm. 106 KFM radiosunda ilk təqdim edənlərdənəm. Bəli. Elnur'un ümumiyyətlə sənətinə, məsələn bir qəribə xarizman var, indi də davam edir və sən qətiyyən dəyişmirsən, bilmirəm səndə nədir, səndəki olan sir nədir. Və ümumiyyətlə bir yarışma var idi, Murad Dadaşov buradan xalq artistinə salamlayırıq. Bəli, təbii ki o yarışmada hərəniz ayrılıqda maraqlıydınız, sənin də maraqlı bir öz dünyan var idi, o heç. Amma sola artıq kariyeraya başlayanda bir Elnur Məmmədovu tanıdıq və o gün, bugün. Sən hansı nəğməni ifa elədinsə, o qəlbimizə yazıldı sənin imzanla, Elnur Məmmədov imzasıyla. Təbii ki, indi biz bir-birimizi tərifləmək filan, bunlar hamısı, belə deyək də, uzun illər keçib. Mən sən, artıq səhnədə neçə ildir səhnədəsən? O, artıq çox. Neçə? İlk dəfə körpə yaşlarında səhnə çıxan? Körpə yaşıma gələndə 7-8 yaşımdan. Hətta. Bəli, amma bu dönəmdən, bu yaşımdan... Demək olar ki, 22 il. 22 il. Bəli, elə də olacaq. Çünki düz 25 ilə yaxın. Məhz belə olarmı mağnısın? Yaşını söyləyim mi sənə? Belə olarmının yaşı... 19 yaşı var. 20. 20 deyil. 19. 20 olacaq. Nəyə görə bunu söylüyürəm? Mənə indi söylədilər ki, bizim gözəl doğma radiomuz 106.3 FM radiosunun sabı 20 yaşı tamam olur. Ay can, ay can, ay can. Kövrəldim biraz da. Ay can, ay və o radionun ilk xanım aparıcısı olaraq 106.3 FM Azad Azərbaycan radiosunda dəyəli... Özə necə aparıcısı ya? Buradan təbii ki, Arzu xanım başda olmaqla bütün kollektivi təbrik edirəm. Uğurlarınız bol olsun dostlar. Siz hər zaman işinizin başında radio bir dünyadır. Və təşəkkür edirik ki, eyni zövqdə o gözəl nəğmələri hələ də radiomuzda səslə radio başda bir dünyadır. Və hamı televiziyadan gileylənsə də radioya o aid deyil. Çünki radio maşallah olsun. O sambalını, o səviyyəsini qoruyur. 106 FM radiosu mənim həyatımın bir hissəsidir. 106 FM radiosu qurulan gündə təbii ki orada əməkdaşlar, təbii ki Emin Musəvi başda olmaqla bugün dəyərli Eminimiz Asan Radionun rəhbəridir. Bəli, çox əməkdaşlarımız olub, salamlayırıq. Bütün kollektivi mən salamlayıram. Bəli. Və deyərdim ki 106.3-ü həm işinin peşəkarı olan insanlar... Bəli. Həm də ki, bir valideyn övladı necə dünyaya gətirir, onu qoruyur. Siz 106.3-ü elə qoruyaraqdan bəxş elədiniz Azərbaycana. Və çox da sevinirəm ki, tez bir anda 106.3 FM, yəni radio Azərbaycana böyük səs saldı. Çünki keyfiyyətli, məhz keyfiyyətli Azərbaycan musiqiləri səsləndi. Mən sizə təşəkkürümü bildirim. Bu bizim üçün də böyük xoşbəxşəlikdir. Nəyə görə? Çünki biz şəxsən... Musiqi təqdim eləyəndə biz də keyfiyyətli məkan axtarıq ki, o keyfiyyətli təqdimat olunsun. Bir məqama soru söyləyəm. Deməli, bizim divarı, bütün sirləri söyləyim mi bugün nə baş verirdi? Radioda nəğmələr vardı. Yeni olan nəğmələrin siyahısı düz bizim playlist qurduğumuz kompüterin önündə idi. Və belə olarmı nəğməsi orada yazılmış hər iki saatdan bir 5 dəfə efirə getməli idi. 5 dəfə gedir onsuz da. Belə görür ki, radio zəng gəlir. Bizim də o qədər pərəsikarlarımız vardır. Radionun öz pərəsikarları var. Belə olarmı nəğməsini təzədən səsləndirə bilər? Biz zəng vurduq Elnura. Elnur, mən yadınıza gəlirsə, koridora belə bir dəhlizə çıxdım, deyirəm ki, sizin bayaqdan zəng eləyirlər və sizin nəğmənizi istəyirlər. Siz də bacınız oğlu ilə gəlmişdiniz bizə, Atabey qonaq, sarı saç belə bir uşaq ilişkidir.
Ve o gün, bugün Mehmet'e salamlıyorum, büyük olanlardı. 21 keçimizsin Mehmet. Paris'de yaşıyor. Ay maşallah. Böyle, Dubai'de yaşıyor halihazırda. Praga'da üniversiteyi bitirdi. Bacın oğluydu da. Böyle, böyle bacım Allah saklasın. Çok şirin bir uşağıydı. Her gün kefirlerde o zaman magazin verişlerinde de görmüşüz. Böyle. Sarı böyle burası saç uşağıydı. Ve Elnur, bugün böyle zaman vakti itirmeden istedim ki büyük bir güzel bir iş görmüşsən. Tabii ki danışacağız yeni nəğmələrdən, ama bir klip təqdim etmək istəyirik. Bəli, Nale, o kadar güzel danışırsan. Ürün dolu bir İddia mı diyecek ki, bu ne diye, bunlar birbirini tərifləyirlər. Valla deyirəm, benim əzizlərim, baxın, keyfiyyətli verilişə, keyfiyyətli aparıcısı olan verilişə her bir insan can atır ki geçsin. Söz düzdür, bu tək tükdür, ama az olsa da var. Mən çox sevinirəm ki, tək tük olsun, keyfiyyətli verilişlərimiz var. Musiqiyə düzgün yanaşan insanlar, musiqini düzgün təqdim edən insanlar, musiqiçiyə düzgün dəyər verən insanlarımız var. Bu alqışa layiqdir. Mən sizi alqışlayıram. Sən mənim üçün çox dəyərlisən. Bunu xüsusi olaraq söyləyirəm. Təşəkkür edirəm. Qarşılıqlıdır mənim əzizim. Qarşılıqlıdır. Mən demək, xalq barat verilişim vardı, hürmət tamaşaçılar. Xalq barat verilişi Ədinə artıq çox böyük səsküyə səbəb oldu. Bəli. Və dedilər ki... Səsküyə qorxurdular o verilişi. Eynən. Və artıq rəhbərlik dedi ki, madam ki bu verilişdən bütün magazin verilişlər xəbərlər götürürlərsə, şov xəbərlər götürürlərsə, gəlin bunun televiziya versiyasını da həyata keçirək. Və bir məqam oldu. İlk qonaq olaraq əslində ən cəsarət göstərib gələn sən oldun. Bunu indi bilməm, sənə demişdim yoxsa ya? Demişdin, sən demişdin. İlk verilişdi. Yəni, vəziyyət belədir. Təbii ki, ondan sonra sən o qədər gözəl ürəklə gəldin ki, o verilişə. Amma ilk radio formatda olan verilişimə gəldiyində, mənlə danışa-danışa orada görüntü olmadığından Xalq Parad verilişində bir rəsim çəkdin. Bəli. Sən çox gözəl rəssamsan. Bir rəsim, mən o rəsimi saxlamışam. İnşallah, hörmət tamaşaçılar. O qədər gözəl bir rəsim çəkdi ki, mən tarixi yazdım altından və dedim, Elnur, bunu zaman gələcək sənə göstərəcəm. Nə yaxşı ki, bugün sağ və salamat, sağlam, əsas odur. Sağlamıq. Və sağlamıq. Şükür olsun. Nə yaxşı bugün artıq Azərbaycanımız, gözəl yurdumuz, vətənimiz bütün ərazi bütövlüyünü əldə edib. Bəli, maşallah. Və sən də doğma Füzuli şəhərindən, torpaqlarımıza hamımız qovuşmuş, amma sən artıq yenə də ata-baba ocağına qovuşmuşsan. Mənim üçün çox böyük xoşbəxtlikdir. Çünki mən görməmişəm, həqiqətən. Mən Bakıda dünyaya gəlmişəm, Bakıda yəni böyümüşəm. Çox sevindim. Hətta Füzuli rayonu, bütün bölgələrimiz alınanda çox sevinirdi. Cənab Prezidentimiz elan eləyəndə ki, bugün filan rayon alındı. Mən onda, inan ki, qəhərli olaraq sevinə-sevinə bir video çəkdim, paylaşdım ki, Cənab Prezident, sizə təşəkkürümüzü bildiririk və rəşadətli ordumuz var olsun. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Çox sevindim, mənim xoşbəxtçiliyim bir başqadır. Nəyə görə? Çünki mənim artıq 40 yaş, 42 yaşım indidir. Bir, 2-3 il bundan öncə biz bu qələbəni yaşadıq. Mən bu yaşıma qədər o torpaqları görməmişəm. Və bugün həyatı boyu yatıb da yuxumuza gəlməz ki, biz o torpaqları qovuşaq. Ümid vardı qəlbimizdə. Ümid var idi. Hər il bu dilimizdə arzular idi. Arzu yəni bu idi. Amma şükür olsun ki. Ürəkdən hansısa bir bayramı da yaşaya bilmirdik. Yəni kədərli, bir gözümüz ağlayır, bir gözümüz gülürdü. Amma bugün artıq sənin və qəhrəmanlarımızın övladları o torpağa qədəm qoyub. Orada o təbiət. Mən təbriklər təbii ki, o bayram ərəfəsində çox oydu. Hərə özünə məxsus sevinirdi. Yadıma gəlir bir təbrik qarşıma çıxdı. İndi bəlkə Məhmet tamaşaçımız izləyir. Yəqin ki, izləyərsiniz ya da söyləyərlər sizə. Biri gördüm ki, maşın pəncərəsini açıb, o qursuna deyir ki, ay bala, sən deyir, təsəvvür edirsin ki, bizim balalarımız orada böyüyəcəyi, bizim artıq inam orada, inşallah, Məhəmməd orada, inşallah, gözəl günlər olacaq bütün evlatlara. Mən təsəvvür edir, mən atamı 30 ildən sonra öz atasının məzarını görməyə apardım. Mənim atamın, inan ki, mən o videonu çəkmişəm, atam o qədər sevinir, elə bilirdim ki, bir anlıq uşaq görəm qarşımda. O qədər insan sevinə-sevinə öz doğulub böyüb boya çatdığı öz evini görər. Elmin, məktəbimizi görəndə necə oluruq?
Elbet. Bak, mektepten birazdan danışacağım. Birazdan. Bugün bütün... Aa, senin yoldaşlarınla görüşmüşsün. Bana bu şekillere. Bəli, bəli. Bu şekilleri birazdan təqdim edelim. Evet, tamaşaçılar. Kısa reklam fasiləsinə bağlanır. Fasiləyi bağlanmazdan önce anonsu izlediniz ve xüsusi olarak bunu söyleyeyim. Değerli sənətkar Aygün beylerin əziz xatirəsinə Elnur səni gözəl eləmiş. Ruhu şad olsun. Çox qəribədir. Mən də bugün səhər onsuz da hər gün dinləyirəm. Hər gün mən öz telefonumda Aygün beylerin kadr arxası nə qədər çəkilişləri var. Çünki mən o hər dəfə efirə gələndə onu ayrıca özüm üçün telefona çəkirdim. Ayrıca hər dəfə belə bir şey yoxdur. Yəni mən hər o gəlişində öz onu Aygün beyləri telefonuma dedim bu mahnını Nane sən bilirsən də mən səni necə çox istəyirəm. Mən səni çox istəyirəm. Mən onu yəni Allah ruhunu şad etsin. Amin. Çətindir bu haqda danışma. Məsələn, mən həmişə özümə bu, belə deyək, istəyirəm efirdə danışım bu haqda, amma itki o qədər böyük bir sənətkar itirmişik ki, nə danışsam, nə danışsaq, yəni o böyük itkinin qarşısında aciz olacaq. Odur ki, yenə də söyləyəcəm örmə tamaşaçılar, inşallah yeni mövsümdə Aygün bəylər yaradıcılığına, sənətinə dair gözəl bir gecə hazırlayıram. İnşallah, İnşallah sən də orada olacaqsan, İnşallah. Çox maraqlı bir təqdimat da olacaq və İnşallah. Qısaca reklam fasiləsinə bağlanaq. Mən də sizinlə bərabər izləyəcəm, ilk dəfə izləyəcəm. Özüm saxladım ki, sizinlə bərabər izləyim. Elnurun, Aygün bəylərin ifa etdiyi Özün günahkarsan, musiqisi Kəmal, sözləri Baba Vəziroğlu. Kəmalə Abıyeva aiddi. Bəli, Kəmalə xanıma aiddi. Məndə elə bilirdim Baba Vəziroğlu. Amma mən Üzür istəyir Kəmalə xanım sizdən, mən elə bilirdim. Mən də elə bilirdim, yəni sonra müraciət eləyəndə çox sevindim, yəni bu əsərə müraciət eləyəndə maraqlandım, Kəmalə Abıyevanı bildim. Həqiqətən çox şad oldum ki, Kəmalə xanımın əsəri mənim repertuarımda oldu, halallığını da verdi mənə, təşəkkür edirəm. Klipdən sonra çox maraqlı bir moment danışacaq. Yaxşı, bax indi dedin, indi düşünürəm ki, qadının gözündən o gizli axan bir xanımın gözünün həsrət gözyaşını o izhar etmək, öz dərdini izhar etmək elə... Amma biz burada çox dəyişdik. Necə? Necə elədik? Cəsarət hissedəsində bu mahnını oxumaq. Aygün xanım, o heç. Ən imzalı nəğməsi idi. O cəsarəti mən deyəcəm. Aha. Aygün xanımın, zaten xanım, onu xanım kimi oxumuşdu. Yəni, xanım tərəfindən oxumuşdu sözləri, o cür ifadə eləmişdi. Amma mən onu o cür oxuya bilməzdim. Mənim oxuduğumda səni, çəkilçiləri dəyişdik. Orada elə çıxdı ki, bir kişinin xanımına verdiyi əzabı, əziyyəti etiraf etməsi çıxdı. Necə maraqlıdır, hiç dinləməmişəm. Bəli. Mənə də maraqlı oldu. Çox gözəl çıxdı. Çox önəmli də odur ki, Aygün xanımın öz səsi var orada. Aygün xanımın səsi var və hamı bilir ki, Aygün xanımın diapazonu çox yüksəkdir. Bir iki məsələ məqama toxunum, reklam fasiləsindən keçməliyəm, amma tez bunu deyim. Demək, Zümrüt xanım bacısı verilişimizə qonaq idi. Təbii ki, ilk onları dəvət edən efirə mən olmuşam. Deyirəm ki, Zümrüt dedi ki, nənə, mən o mahnını oxumuşam. Baxdım, oxumaq istəyirsən. Zümrüt onu danışmayacaq, amma ikimizin arasında olan diyaloq qoydu axırıncı verilişdə. Dedi, hə. Dedim, mən bir anlıq gözümün önünə gətirdim ki, Aygün xanım onunla bərabər verilişə gəlsəydi, o desəydi ki, Zümrüt oxusun, mən deyərdim, əlbəttə oxusun. Və dərhal dedim ki, sən oxumaq istəyirsənsə, oxunayıq məni. Heç, və Aygün bəylərin sənətini yaşatırıqsa hər birimiz, bacısı birinci yaşadacaq və Zümrüdə buradan sözümüz sözdür. Demişəm, deyirəm, mən düşünürəm, bütün əmkarlarım o fikirdədirlər. Nə kimi bir sənəti ilə bağlı, bəli, hamımız dəstəyik və əlimizdən onsuz istidadlısız, o başqa rəngdir. Sən başqa, amma Aygün bəylər sənəti zirvədir. Yəni, müqayisə etmək, mən hiç istəmərəm də bu mövzunu böyük danışaq, geniş danışaq, yəni böyük sənətkardan danışaq. Hörmətli tamaşaçılar, elan etdiyimiz kimi hal-hazırda ilk dəfə olacaq da, hey, no? İlk dəfə, bəli, ilk dəfə burada təqdim olunacaq. Aranjmanın Rasim Əskərova aiddir. Aha, Rasim, çox sağ olun. Klipin çəkimləri, rejissor deyərdim, çox gənc rejissorumuzdur, Elnur Abdullayev. Elnur Abdullayev, təşəkkürlər sizə. Hörmət etdiyim gənclərimizdəndir, bəli. Sonra kim? Kimlər var orada?
Ha, gibi. Gibi ha. Size yazın gibisi nasıl eliyip. Yani. Sonra orada bizim Hadice'miz kanunda orada ifa edip. Sonra kemançada Ayten Hanım ifa edip. Yani onların hamısını Rasim Bey'im teşekkür ederim ben sana. Borcum da ne demek. Çok var teşekkür olsun. Ederiz. Teşekkür ederim. Elnur klipe bakak sonra danışacağız. Elbette bence klipe bakak. Bak sonra bəli. Niye okudun bu mahnının bəli. Hikayesini diyeceğim. Danışacağız. Diyeceğim. Bakalım. Çok teşekkür ederim Elnur. Aslında bilirim de hamımız eyni duyguları paylaşırıq. Ekran karşısında oturan tamaşaçılarımızla teşekkür ederim ki bu nəğməyə müraciət eləmişsiniz. Məhz bu nəğməyə. Çünki ən sevdiyimiz mahnılardan biridir Aygün bəylərin ifasını. Hamısını sevirik bütün mahnılarını. Və belə maraqlı ideya. Bir gəl açıqlayaq sən nədən bu mahnıya müraciət elədin? Necə oldu? Mələ, çox özür istəyirəm. Günlərin bir günü oturmuşuq Aygün xanım gildə. Mən bir albom təqdim elədim. Bəli. Bütün musiqilər Kemal bəstələri olan Kemal müəllimin bəstələrinə müraciət elədim. Bir albom sırf Kemal müəllim bəstəsi idi. Bir gün oturduq Aygün xanım gildə, Rüstəm idi, mən idim. Bir proyekt haqqında oturmuşduq. Aygün mənə sual verdi ki, Elnur, niyə bəs mənim ifa etdiyim mahnını oxumadın? Dedim, valla Aygün, mən oxuyanda mahnını baxıram da, məsələn. Sən valla elə momentlər qalmayıb ki izin, yəni o moment qalmayıb ki onu biz eləyək də, açıq deyirəm və mahnıya nə qədər gözəlliyi varsa onu qatmısan artıq ona, ona görə həm də cəsarət var da, həqiqətən böyük cəsarət var, dedim ki, yəni oxumadım və sözün açığı da Aygün xanım xəstələnəndə İlk bilən insan mən oldum, amma onun özünə bildirmədim mən onu. Və o xəstələnən gündən bilirdim ki, həkimlər hətta vaxt qoymuşlar ona. İnan ki, o müddətdə biz bir dəfə görüşdük, o da bir tədbirdə Qarabağda görüşdük biz. Amma yenə də özümü bildirmədim ki, ya mən bilirəm bunu. Çox pis olurum, çünki Aygün'ü o kadar çok istiyorum. Hakikaten o kadar çok istiyordum Aygün'ü. Aygün çok dürüst insan oldu. Aygün mende yani bu sahede olan insanların seneti bir tarafa, insanlığı bir tarafa. Ben ilk önce insanlıktı bana. Hakikaten. Aygün bir sima taşıyan insan oldu. Hakikaten. Allah onun ruhunu şad eləsin. Zaten sənətkar dediyimiz o anlam heç vaxt ölmür. Bilirsən, bir məqam var idi onda Elnur. Mən danışmağı bunu, bu məqamları danışmağı düşünürəm ki, ixtiyarım var. Çünki çox-çox görüşmüşəm sənətkarımızla verilişlər ərzində. Və həmçə istəyirdim ki... Mənə sənin xatırı çox istəyirdi ya. O hər verilişə getmirdi. Bəli, o komfort yaşasın gələndə. O bilirdi onun sənət hansı zirvədədir. Aydın. O sənətinin zirvəsinə uyğun istəyirdi o... O ruh da elə olsun, ətrafındakı o, belə deyək ki, enerji da elə olsun, fərqində olsunlar, onların yanında kimdir. Yalnız bunu istəyirdi, o qədər sadə bir insan idi. Amma bir sənətkar kimi, bir Aygün bəylə sənətinin daşıyıcısı kimi elə özü də, yəni bir tək mən düşünürəm ki, onu sıxan, bunu gizlətmək lazım deyil, yəni bu belədir. Çox istəyirdi ki, onu öz sənətinin zirvəsini hamıya izah etmək istəyirdi. Bəzi insanlar, bəli, sənəti, o bizi qınaya bilmərik kimisə sənəti necə qavrayır, necə musiqini dinləyir. Məsələn, o qədər var ki, nəğmələr, biz düşünərik ki, bu mahnıya ümumiyyətlə necə qulaq asmaq olar. O vardı elə mahnılar. Amma bir də var ki, sənətkarın ifasında hansısa bir musiqini dinləyirsən və o artıq sənin qavrama qabiliyyətindən asılıdır. Sənin eytiraf da var orada, bir sənətkarın böyüklüyünü, onun sənətinin böyüklüyünün eytirafı da var axı orada. Yəni, bəzən çox-çox heyif ki, səhnədə bu qısqanclıqlar olur, bunu danmaq olmaz, bu var, təkcə indi deyil, həmişə olub, olacaq da. Amma Aygün bəylər elə sənətkardır ki, onun hər əsərini,
hər ifasını biz bundan sonra da dinlədikcə, eşitdikcə elə bilə elə düşünəcək ki, o sanki elə bu gün və yaxud ötən gün bunu ifa edir. Nana çox Allah ruhunu şad eləsin. Amin Allahım. Nana təsəvvür elə o 2 il ərzində götür qoy elədim ki, ya Allah. Bu cür insan bir neçə müddət sonra olmayacaq bizlə. Dedim ya Allah, mənə izin ver bir proyekt eləyək. Bir proyekt eləyək, amma mən onun o halda görməyini özümə istəmirdim o görsün ki, yəni mən onu belə gördüm yəni. Başa düşdünüz? Başa düşdüm səni. Demirəm, bir dəfə gördüm onu. Onda da elə danışdım, elə belə ötər belə. Həqiqətən. Və Allaha qurban olum. Dünyasını dəyişəndə onun ölümü hamımızı öldürdü, həqiqətən. Tək doğrudan da sənətkar eldən gedər deyirlər. Heç yadımdan çıxmaz. Həqiqətən. Novruz bayramı idi. Biz orada 2 gün Novruz bayramı çəkilişləri elədik. Tamaşaçılar Nanəli verilişi bəlkə yadında qalıb. O çox böyük bir veriliş idi. 2 gün verdik o verilişə biz çünki əsas Novruz bayramı kimi getdi. Nanəli veriliş amma getdi. Bildin, hər kanalın Novruz çəkilişi olur, amma həmin il Nanəli getdi efirə. Mən gəldim, indi təqdim eləməliyim qonaqları. Bu dəfə də Aygün bəylər oxurdu, tək oxurdu, trio ilə oxurdu. Dedim ki, çıxış edir Respublikanın xalq artisti Aygün bəylər. O belə uşaq kimi danışığı var idi. Nanə xanım, çox sağ olun. Amma o belə çox, dedim, bu mənim ürəyimdən gəldi və mən, yəni, orada fərq yox, biz bilirik o sənətkarın, o qədər sənətkarlarımız var, Allah da Allah hamıya o gözəl adları nəsib eləsin falan. Amma onun o uşaq kimi, o sadəlik, o səsi ilə, Nanə xanım, çox sağ olun ki, mən elə təqdim edir sizə. Yəni onda olan ürək heç kimdə yox idi ki, nənə. Bir dəfə nənə, bunu çox istərdim qeyd eləyim. Günlərin bir günü bizim bir dostumuzun ailəsində xoş gündü. Birgə dostumuzdur. Aygünün də yaxın dostu, mənim də yaxın dostumdur. Demək, Aygün elə momentləri idi ki, neysə, gəldi ora. Demək, hamımızın qonorar verildi ora-bura. Dost məclisidir, ya. Heç bir Aygün belə götürmür, heç birimiz götürmür. Həmin dostumuz məcburən bu bizə bir belə də, yəni dost kimi. Axır, bu çıxanda oradan, orada bir uşaq var idi. Kamança çalırdı, yoxsa tarçalan uşaq idi. Bir gənclərdən idi. Aygün qayıtdı ki, buna çox gözəl ifa elədin. Qayıtdı ki, hə, deyirdi, kamançanın nə gəlçəndir, deyir, bu mənim deyil də, bəs dostumundur, götürmüşəm ondan ki, öz hələ kamançam yoxdur. Vallahi deyirəm, o oradan götürdüyü bütün qonorarı, bəlkə bir topa belə əməlli qonorarı idi. Onun hamısını verdi uşağa, yəni onun həyatı boyu gözü vardı, dövləti pulda olmayıb. O qədər ürəyi, o qədər gözəl olub o insanın, o qədər mərd insan olub o insan. Mən nə bilim, böyük bir arxiv getdi ya həm də. Azərbaycan musiqisinin arxivi getdi. Onun bildiyi musiqini bəlkə də mənəm adamlar bilmir həqiqətən. Allah rəhmət eləsin. Allah məkanını cənnət eləsin. Və özümə borc bildim ki, bir dost kimi, əslində avqustda Aygünün ad günüdür. İstəyirdim avqustda təqdim eləyim. 22-də. Məncə 22-si ya 9-u səhv eləmirəmsə. Mən belə nəsə təxminə yadımdadır. 9-u ya 9-u ya 8-i səhv eləmirəmsə. Sadəcə avqustda heç özüm olmayacam Azərbaycanda və bütün verilişlər bağlanacaq deyənə. Dedim elə, bugün təqdim eləyək. Çox təşəkkür edirəm, çox sağ ol. Həqiqətən, mən balasının ömrü uzun olsun deyirəm. Amin, bütün arzularına çatır. Zatən elə sənəti olan kəs olub ki, elə böyük sənətə malik olan bir insan olub ki, o daima yaşayacaq. Azərbaycan durduqca yaşayacaq. Vallahi. Ruhu şad olsun. Keçmiş zamanda danışmaq bu haqda çox çətindir təbii ki bizə.
Teşekkür ederim. Sen okuduğunca ben başa düştüm ki bu bilsen özümüzüydü. Bu mahnılar, bu nəğmələr, samballı, gözəl, zövqlü. Əvvəla sənə bu zövqü illərlə formalaşdırdığın üçün ayrı bir mükafat düşür. Teşekkür ederim. Yəni həqiqətən bunu deyir ama. Var olun. Bir de senin çok farklı ifa tərzin var. Seçilirsen, bunu bilirsen. O güzel bakış, yoktur. O güzel dinleme senin özündedir. Yok, benim demeyimle değil. Bu sana xüsusi bilirim ki ne kadar her defa sen geldiğinde sana xüsusi perestişkarlarım var. Yazılar, ay Allah, çok sağ olun. Elnur çağırmıştım. Ben dedim ki Elnur'da bizim bu vaxtı, akşam verişim vaxtı, benim bugüne dek olan lahiyelerim içerisinde en az müddetli verilişdir. Vaxt olarak. Ama yani sen 3 saat böyle senin ifalarını dinleyerek ve həqiqətən də o ne bileyim o zövqü bəxş edirsən de sən zövqlüsən. Yani bunu deməyə ehtiyac yoxdur. Gələn verilişi və bir işimizlə çıxaq. İnşallah. Okay? Okay. Bax söz verdi burada. Evet, tamaşaçılar, bu artık olmalıdır. Çünkü artık neçə illərdir bu. Bəli, təklif var mən tərəfdən özə. İnşallah eləyə bilərəm. Kısaca sponsordan danışım, sonra buyur, senin əzim, ifanda. Buyur. Bugün mən verişə gələndə hamı bildi. Elnur da qonaq dedilər, bu mahnının nəğməni oxutdur Elnura. Qoy sənin qəlbində gizli yaşayın. Ay, canım. Yəni sən imzalı nəğmələrindən biridir. Hörmətli tamaşaçılar, kontakt domu isə ayın 30-una qədər, bu ayın 30-una qədər nağd alış 50% endirim. Üstəlik endirimli qiyməti 6 dəfə ödəmə imkanınız var. Vəsəli alışlı isə ilkin ödənişsiz 24 ayda faizsiz və komissiyasız təklifləri dəyərləndirin. Bu təkliflər bütün kontakt mağazalarında və kontakt.a saytında keçərlidir. Ətraflı məlumat üçün 1660-60-a zəng edin və kontakt.a saytına daxil olun və bütün məlumatları belə deyək də oradan əldə edə bilərsiniz. Ovqat isə xüsusi sponsorumuzdur və Ovqat kolbasaları Lerikdən gələn xam maldan hazırlanır. Halal sertifikatla, ən yüksək avadanlıqlarla, gözəllik son avadanlıqlarla, heç bir qatqı yoxdur tərkibində. Yalnız və yalnız kərə yağından istifadə olunur. Odur ki, istifadə dedim, bütün marketlərdə satılır və sonda mütləq olaraq bu cümləni söyləyirəm. Qalıb sağlarsınız, çünki alıcıları çoxdur. Reproduksiya sağlamlıq mərkəzi isə Öndər Tulumbacı rəhbəridir və uzun illər övlad sahibi ola bilməyənlər Öndər Tulumbacıya müraciət eləsinlər. Öndər bəyin həqiqətən də peşəkarlığı ilə 20-25 ildən sonra övlad sahibi olanlar var. Öndər bəy peşəkardır. Öndər bəyin qəbuluna düşmək üçün məhz övlad sahibi olmaq istəyənlər ölkə xaricindən doğma Azərbaycanımıza, yurdumuza gəlirlər. Bu çox qürur verici bir andır ki, bizim belə gözəl həkimlərimiz var. 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir. Və indi hal-hazırda qoy sənin qəlbində gizli yaşayım nəğməsini ifa edir Elnur Məmmədov, müşahid edir Rasim Əskərov və bilirəm ki, böyük zövq alacaq. Gözüm üstə. Buyurun. Musiqisi Aygün Səmədzadə, çox hörmətli Aygün Səmədzadə, sözləri Nazim Məmmədov, Allah ruhunu sad eləsin, dünyasını dəyişdi bu yaxınlarda. Çox Aygün Səmədzadə əsərləri hamısı bir dünyadır. Bəli, həqiqətən də. Və mən həmcə bu mahnı oxuyanda deyirəm ki, heç kimi arzu eləmirəm, kimizə qəlbində gizli yaşasın. Sevginizi aşkarlıqda yaşayın. Əlbəttə, doğru söylürsəm. Buyur. Amma bəzən olur da. İyə olmasın da.
Teşekkürler. Bravo, teşekkürler. Hüseyin, çok sağ olun. Nasılsınız Karo? Çok sağ olun. Senle, bu neçe dəqiqəmiz kaldı? Danışmaq yoxdur da, ancaq mahnı. Getdi növbəti mahnım. Sen bütün mahnıları bugün oxumalısın. Belə olar mı oxuyum? Belə olar mı? Belə olar mı? Bu il əslində 20 il idi. Bəs nə deyirəm? 20 il idi. Bəli. Belə olar mı? Göhər Həsənzadə. Göhər xanım. Sən alqışlayıram, əzizim Göhər Həsənzadə. Və Göhər Həsənzadənin də övladı bu il məzun olub. Təbrik edirəm onu. Nika, Nika balamız, bəli. Təbrik edirəm, təbrik edirəm. İnşallah. Bütün məzunları təbrik edirik. Bravo. Və mən özüm də məzunluğumun bu il 25 illiyini qeyd elədi. Ay oğlu, necə zaman qalmışam mən? Baxdıq şəkilləri verək, yoxsa mahnıdan sonra? Deyil? Ay, can, mənim müəllimlərimdir. Mədinə müəllimə, Sevil müəllimə, Gülzadə müəllimə. Ay, Allah, uşaqlarımız. Sinif yoldaşlarımız var. Sinif yoldaşlarım da hamısı. Ne güzel kızlar görürsünüz. Maşallah. Maşallah, maşallah. Allah korusun. Bəli, ne güzel iş görmüşsünüz, görüşmüşsünüz. Bəli. Hamı gelmişsiniz Nur? Yok, hamı değil. Çünkü bir neçə nəfərlər Azərbaycanda yaşamıyor. Ayrıca yaşayanlar var. Biraz Azərbaycanın kənarda rayonlarda yaşayanlarımız var. Amma çox sevinirəm ki, bax müəllimlərimizi gözləyirik burada küllərlə. Çox sevinirəm ki, həqiqətən də belə gözəl sinif yoldaşlarımız olub. Evet. Vallahi nanə, efirdəyim deyə demirəm. Mən uşaqlarımızın hər biri ilə qürur duyuram. Aha. Vallahi. O qədər ismətli xanımlar olub sinif yoldaşlarımız. Oğlanlar öz yerində, aha, bəyliyində. Xanımlarımız həmişə təsəvvür eləyin. Bax, oyun müəllimlərimiz də dedi ki, bizim sinifin xanımları o qədər ismətli, o qədər tərbiyəli qızlar olublar ki. Necə növrə məktəbdir? Bizim dövrdə 2 nömrəli idi. Binəqədi rayonu, Biləcəri qəsəbəsi. İndiki şəhər məktəbi olub. 297 səhv eləmirəm sən. Sən heç partada otururdun? Onu bilmirəm. Getdi ibtidai. Sən ziyalı ailəsindənsən. Buna görə bilirik də indi. Amma bu belə ailələrdə mütləq olaraq valideyn tapşırır müəllimə. Bu uşaq xüsusi olaraq təhsilinə diqqət yetirirsin. Birinci partada otursun. İmtihanımı mahnı oxuyaraqdan 5 alırdım. Bax necə olur. Hansı mahnıydı onu da de. Oca yadımda deyil. Öde de ne olur. Valla yadımda deyil. Təxminən. Ən çox oxuduğum mahnılardan biri siz nə idi? Qarabağın Qarabəxti, Şuşanın dağları. Mənim ilk mahnılarım olub da Azərbaycan. Yurdum yuvam, məskənim sən az. Bu mənim ilk çıxışım mahnısı olub. Bir kimi çəşə vururdum. Və ondan da əvvəl, ondan da sonra artıq öz sola mahnımda, yəni uşaqlığımda mənim ilk yazılan mahnı oldu Azərbaycan. Elcə Seyircəhanın mahnısıdır. Elcə xanım, salamlayıram. Salamlayıram. Bəli, çox dəyərli. Və həqiqətən də çox gözəl bir əsər yazdı mənə. Ezi xanımın əsərləri, yəni Ezi xanım elə bir bəstəkardır ki, bir gün Ezi xanım evə qonaq gedib, çox istəyirəm Ezi xanıma. Ezi xanımın mahnılarını göstərir. Bir fortepianoda, hörmətli tamaşaçılar, Ezi xanım ifa eləyirdi, əsərlərini göstərir, yazdığı mahnıları. Elə bilirsən ki, orkestr ifa eləyir. Elə bilirsən ki, bir fortepiano bir an necə bu coşkunu. Arif Məlikov məktəbi görmüş insanım. Yəni, həqiqətən də Ezi xanım, elə bir sənətkardır. Mən salamlayıram buradan bir daha. Mən uşaqlarımızı salamlayıram. Mən inan ki, nənə, oyun o qədər sevinmişəm. Sinif yoldaşlarımızın övladları hamısı biz özümüz boydayıq. Təsəvvür elə. Artıq 23 yaşında olan uşaqlar var. Bəli, bu il məzun olanlar oldu. Mən buradan bir daha sinif yoldaşlarımı salamlayıram. Biz də salamlayırıq. İnan ki, bu bir neçə müddətdir ki, biz görüşdük, danışdıq. Bir çoxlar Azərbaycanda yaşamır, əlaqələrimiz danışıb eləyirik. Və bir anlıq elə bildim ki, məktəb dövrümə getdin. O qədər sevindi, o qədər həqiqətən salamlayıram buradan hamısını. Əsas da mən müəllimlərimizə mən çox salamı bildirəm. Yaşayan müəllimlərimiz var. Mən buradan bir daha salamlayıram müəllimlərimizi. Xuraman müəllimə, bizim ibtidai müəlliməmiz yaşayır. Ziva müəllimə. Ziva müəlliməyə salam deyirəm buradan. Xırda müəllimə, Xuraman müəllimə. Gülzadə müəllimə, Mədinə müəllimə. Sinif yoldaşları, məktəb müəllimlərimiz bizim uşaqlıqdan o yeniyetmə dövrünə çatan dövrümüzü gözünün önündə bərabər yaşadığımız insanlardır. İndi biz onları görəndə hansı duyğuları normal bir insan yaşaya bilər? Yalnız və yalnız o böyük bir sevgi, böyük bir səadət, böyük bir xoşbəxtlikdir. Allah-u Teala qorusun.
Allah təala can sağlığı versin. Ümumiyyətlə tamaşaçılar, biz danışıqca danışırıq. Deyirəm ki, hamımızın övladları böyükdür də. Bugün sabah siz mənə dəvət edəcəksiniz şad günlərinə. Mənim övladlarım balacadır. Mən söz vermişəm ki, 3-cü sinifdə oğlumu evləndirim. Hamısından tez xeyir işməl eləyim övladıma. Hamısı yığım. Amma sən bir toy eləməlisən də, balaca toy eləyəcəksən. Yox, o mən sevmirəm belə şeylər. Hayır, eləmirsən. Ha, sadəcə doğum günü ola bilər eləyim. İnşallah. Sən bizə yenə şəkil verməyəcəksən onsuz da. Deyim onu, yoxsa reklama geçirəm. O demək. Yaxşı. Həsrətin səni məndən aldı, ürəyim için yanar gedər. Həsrətin talimə silinməz bir ləkə saldı, ürəyim sənin üçün üsyan edər. Xəbərin varmı etdiklərini Tanrı bağışlarmı? Qismətindəki seçim yalan edər. Bəxtimi üstə çöktürdüm, sənə borcu varmı? Xatirən keçənləri yıxıb gedər. Belə olarmı? Sən məni bu dünyaya bağışlayar mısan? Sən alın yazım əllə paylaşar mısan? Məni həyata küstürməyə de haqqım var mı? Sən mənim çəkdiklərimi anlayar mısan? Sən itirdiyim ömrü geri qaytarar mısan? Belə olar mı? Belə olar gecələr yanında kabus dolanır mı? Günahlarında səni hər an izlər. Gecələr tənha otağımda səssizlik dolar mı? Sevgimin qəzəbindən səni izlər. Xəbərin var mı? Etdiklərini Tanrı bağışlar mı? Qismətindəki seçim yalan hədər. Bəxtimi diz üstə çöktürdüm, sənə borcu varmı? Xatirən keçənləri yıxıb gedər. Belə varmı? Sən məni bu dünyaya bağışlayar mısan? Sən alın yazımı əllə paylaşar mısan? Məni həyata küstürməyə de haqqım var mı? Sən mənim çəkdiklərimi anlayar mısan? Sən itirdiyim ömrü geri qaytarar mısan? Belə olar mı? Mən sənə hələ ki alışlayıram. Bu veriliş. Yəni, mən bugün tamaşaçılar da istəyirlər də, əhval ruhiyyəm tamam başqadır. Çünki sən qonağımızsan. Ayrı seçkili deyil də, mən də başa düşmək lazımdır. Çünki sənətini həqiqətən də, belə deyək də, çox sevdiyim bir insansan. Var ol əzizim, qarşılıqlıdır. Mənim üçün bayramdır bugün, yəni sevdiyim nəğmələri işidirəm bugün. Rəsim, biz sizə imkan vermədik danışmağa, ayrıca sizə bir dəvət edəcəyik. İnşallah, problem yoxdur. Biz imkan verməliyik danışmağa, amma
Sizin bir ifanız olacak şimdi. Bəli, aha. Ben de zamanda getmişim. Çok güzel klipi çıktı yakınlarda. Klip. Klipi çıktı. Çok da güzel mahnıydı. Ayda olan Qəlbimin Səsi adlı musiqi kompozisiyasıdır. İfeliyeri siz de kulaklarınızda. Siz yazmışsınız. Bəli, bəli. Sözü yoktu. Deyil. İnşallah bakayım gelecekti. Önemlisi bilirsin de Nane Qurban olun. İşinin peşekarıdır və onunla da yanaşı. Çox tərbiyəli insandır. Hiss olunur. Həqiqətən də. Dünən artıq. Mən alqışlayıram. Həm də dünən Rasimi valideyninin doğum günü olub. O da incə sənət insanıdır. Mən təbrik edirəm buradan. Vasitəsilə mən də atamı təbrik edirəm. Allah can sağ olun. Allah qoysa valideynlərimizin 100 yaşını qeyd edir. Bəli, amin. İnşallah. Təbrik edirəm sizi. Neçə belə gözəl yaşlarınız olsun. Bizə sizi təbrik edək. Buyur. Ne kadar güzel bir nefme idi. İnsanın bir güzel, bir romantik, bir böyle hayallara aparır. Çok sağ olun Rəsim. Ben kısaca sponsordan danışım. Örmət tamaşaçılar, kontaktom 30'una kadar, bu ayın 30'una kadar nağda alış 50%'de indirim. İstərik indirimli qiyməti 6 dəfə ödəmə imkanına təqdim edir. İstərik alışda isə ilkin ödənişsiz 24 ayda faizsiz və komissiyasız təklifləri dəyərləndirin. Bu təklifləri bütün kontakt mağazalarında və kontakt nöqtə saytında keçərlidir. Ətraflı məlumat üçün ulduz 60-60'a zəng edin və kontakt nöqtə saytına daxil olun. Avqat isə xüsusi sponsorumuzdur. Lirikdən gələn xammaldan hazırlanır və soğan evi var. Soban evində istifadə edin və Ovqat halal süprənin vəzəyidir. Reproduksiya sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı, əgər evlad sahibi olmaq istəyirsinizsə, Öndər Tulumbacıya müraciət edin. Sən ana olacaqsan, reproduksiya sağlamlıq mərkəzinin şüarıdır. 051-970-4050 nömrəsi əlaqə nömrəsidir.
Və bu gün dedim Elnur qonağımdır. Onlar mən qardaşımı salamlayım. Mən Öndər salamlayıram. Öndər mənim əziz qardaşımdır. Öndər, Allah səni qorusun, mənim əziz qardaşım. Allah səni o gül balalarımı xoşbəxt eləsin. Amin. Bu qədər gözəl insan olarmı? Həqiqətən, Allah həqiqətən belədir. İnsan nə qədər gözəl insan olur, nə qədər böyük ürəyə sahib olar. Allah səni qorusun. Çox gözəl, mərhəmətli ürəyi var və belə ürək həkimə yaraşır. Bəli, bəli, bəli. Diplom ola bilər çoxlarında, amma həkim olmaq və çoxlarına nəsib olmur. Və qeymə görə mənim təşəkkürüm Safana Kuturadır. Safana, təşəkkürəm bu gözəl sarı rəng. Mən çox sevirəm və dedim Safana xanım bu libas Elnur gələndə xüsusi olaraq geyinəcəm. Mənim moda evim olsa, mənim moda evimin siması məhz Nanə xanım. Valla deyim. O qədər gözəlsən. Maşallah, maşallah. Çox var olasın, çox sağ ol. Açam moda evini. Allah korusun. Hörmətli tamaşaçılar, və makyajım, Suru Hüseyin imzası, Suram, əzizim. Çox sağ ol, nə söyləyim, o qədər istedadlısan, dəyərlisən, var olasan, çox sağ ol bu gözəl makyaja görə. Mənim gözəlin salonum olsa oran sıyırmasın, anıq. Nalə, həqiqətən deyirəm. Təşəkkür edirəm. Göz açsa bu sirri, yəkis nədirsən? İnan ki, bax, çox-çox səndən bu sözləri işinə mənim üçün, çünki sən zövqlüsən. Hər söylədiyinizə bu gözəl bir komplimentdir. Və hörmət tamaşaçılar, saça gördük ki, Amirə Məlikzadə təşəkkürlər. Neçə dəqiqəm qaldı? Çünki Elnurdan bir xəbər də var, onu söyləməliyim. Yox da, onu mən deyim. Elnur niyə saqqal saxlayıb, xəbəriniz olsun. Çünki tarixi bir film çəkirlər, orada çəkilir. Salamlaşırıq artıq, bu xəbərin davamı sonra. Mən öpürəm hamımızı, Nana, çox sağ ol bu gözəl veriliş üçün. Bütün kollektivi alqışlayıram. Çox sağ olun. Çox gözəl veriliş oldu. Bəli, hörmətli tamaşaçılar, salamlaşırıq sizinlə. Rəsim, çox sağ olun. Çox sağ olun.